Sağlam həyat sağlam idmanın nəticəsidir. Bu deyim, idman sahəsində uğur qazananların seçdikləri devizdir. Sevindirici haldır ki, ölkəmizdə idmana maraq və qayğı çoxalmaqdadır. Məhz bu məqsədlə Azərbaycan Kempo Federasiyasının prezidenti, Kempo üzrə 3 qat dünya çempionu, əməkdar məşqçi Rauf İbrahimov kempoçuları bir araya toplayaraq Azərbaycan Kempo Federasiyasının son 7 il ərzində gördüyü işlər haqqında ilk rəsmi iclasını keçirdi. İclasda 2016-cı il idmançıların həm Respublika daxili, həm də dünya arenasında gördükləri işlər və 2017-ci il üçün görüləcək işlərin planları, təhlili və müzakirəsi həyata keçirildi. Eyni zamanda Rauf İbrahimov çıxışında Kempo idman növünün tarixi ilə mükafatlandırıldılar. Tərtib olunanlar sırasında Real Arkido Təşkilatının prezidenti Fariz Abdullayev mənəvi dəstəyinə görə və BBC Az Saatinin redaktor müxbiri Lalə Əlimirzayeva Kempo Federasiyasının yeni mətbuat katibi vəzifəsinə seçilərək federasiyanın fəxri diplomu ilə tərtib edildilər. Tədbirin sonunda televiziyamıza müsahibəsində Real Arkido Təşkilatının prezidenti Fariz Abdullayev Rauf Bəyim, kempoçu olaraq kempon tarixindən, faydalarından və digər idman növləri ilə kempo arasında olan fərqdən zəhmət olmasa bəhs edərdiniz. Kempo öz-özlüyündə döyüş sənət məktəbidir, qədim döyüş sənət məktəbidir. Yəni, bütün bu döyüş növləri öz başlanğıcını kempodan götürür. Yəni, bu günlərim bildiyimiz kimi bütün Azərbaycanda idman növləri çox sayılı halda çoxdur. Yəni ki, bəs qədər idman növləri var ki, hamısı öz vaxtında, yəni qədimliyində hamısı öz başlanğıcını kempodan götürübdür. Valla hamısı təbrik edirik. Bugünkü iclasın təşkilində sizin əməyiniz az deyil. Zəhmət olmasa təəssüratlarınızı bölüşərdiniz televiziyamızda. Təşəkkür edirəm sizə Fərdə xanım. Bütün media işçilərinə təşəkkür edirəm. Gəlmişsiniz, çox sağ olun. Mənim özümə də düzü gözlənilməz oldu. Mətbuat katibi seçdilər. Çox sağ olsun Rauf müəllim. Ona da təşəkkür edirəm. Mən onu demək istəyirəm sizə ki, kempo elə bir idman növidir ki, yəni bütün idman növləri kempoda birləşib. Kempo özü idman olmağından əlavə həm də azadlıqdır. Kempo azadlıqdır. Kempo mədəniyyətdir. Əsl mədəniyyətdir. Və bütün idman növlərinin burada birləşməsi özü böyük məktəbdir. Yəni bizim kempo yeni yaransa da 7 il düzü fəaliyyətdədir. Prosesi təsdiqini indi tapıb. Amma əlbəyxə döyüş növü kimi fəaliyyət göstərib və özümüzdə gördüyünüz diplomlar təqdim olundu. Onlar hamısı 3 qat, 4 qat dünya çempionlarıdır. Bizim elə rəhbərimiz, federasiyanın prezidenti Rauf İbrahimov özü 3 qat Avropa çempionudur. Yəni oğlu Tural özü uşaq olmağına baxmayaraq dünya çempionlarıdır bunlar əlbəyxə döyüş üzrə. Yəni mən fəxr edirəm ki, Kempo Federasiyasının mətbuat katibi seçilmişim. Bu idman növünə çox fəxr edirəm və hamını dəvət edirəm. Təşəkkür edirəm. Təbrik edirik. Xahiş edirdim ki, Real Arkido və Kempo idman növlərinin bir-birinə olan uyğunluğundan danışasınız. Çox sağ olun, təbrikə görə. Real Aikido və Kempo idman növlərinin bir-birinə oxşar cəhətləri ümumiyyətlə çoxdur. Əsas da başlıca səbəb orada durur ki, bunlar hibrid döyüş növüdür. Yəni, bir döyüş növündən yox, bir neçə döyüş növünün sintezindən əmələ gəlmiş bir sistemdir. Doğrudur, Real Aikido daha çox özünü müdafiə sənətidir. Yəni, bunun demək olar yarışı yoxdur. Qeyri-olimpiya növüdür və yarışı yoxdur. Burada beynəlxalq idman dərəcələri, seminarlar keçirilir beynəlxalq səviyyədə. Kim ayda da Allahın izniylə 5-ci beynəlxalq seminar başlayacaqdır. Lakin Kempo Real Aikido'dan fərqli olaraq burada idmançılar özünü yarışda da sınaya bilirlər. Daha çox burada submission, grappling və bir sıra kateqoriyalar üzrə yarışlar keçirilir ki, artıq 7 ildir Rauf müəllimin də rəhbərliyi ilə demək olar ki, dünya çempionları, Avropa çempionları tituluna sahib olmuş idmançılarımız var. Fəaliyyətinə də uğurlar arzu edirik Rauf müəllimin. Bura dəvət elədiyinə görə də ona da sizə də təşəkkürümüzü bildiririk. Biz də sizə təşəkkür edirik.